İspanya'nın Beynəlxalq İqtisadiyyat və Maliyyə Jurnalının elmundofinansiyaro.com saytında Beynəlxalq İtkin Düşmüş Şəxslər Gününə əsr olunmuş məqalə dərc edilib. Qeyd edək ki, BMT Baş Assambleyasının qətnaməsi əsasında 2011-ci ildən qeyd edilən bu günün əsas məqsədi dünyada minlərlə itkin düşmüş, müharibə meydanında həlak olmuş naməlum şəxslərin tutulub gizli yerlərdə saxlanılan və yaxud gizli şəkildə öldürülmüş, yaşamaq, azadlıq kimi təbii hüquqları, ümumilikdə insan hüquqları pozulmuş şəxslərin xatirəsini yad etməkdir. Ermənistanın əsassız ərazi iddiaları ilə Azərbaycana qarşı 30 ilə yaxın davam etmiş hərbi təcavüzün nəticəsində itkin düşmüş çoxsaylı soydaşlarımız var. Onların ailələri daim böyük həsrət və istirab içərisində öz əzizlərinin taleyi barədə məlumat almaq istəyirlər. Bu, onların hüququdur. İspan nəşrində dərc olunan məqalədə 1990-cı illərin əvvəllərindən başlayan Ermənistanın Azərbaycana qarşı təcavüzü zamanı hərbi əsir və girov götürülmüş azərbaycanlılara qarşı qəddar rəftar edilməsi, onların kütləvi şəkildə edam olunması diqqətə çatdırılır. Məqalədə Qarabağ müharibəsi zamanı 3890 azərbaycanlının 3171 hərbi qulluqçu, 719 mülki şəxs olmaqla itkin düşdüyü bildirilir. Vurğulanır ki, beynəlxalq humanitar hüququn tələblərinin kobud şəkildə pozulması olduğuna baxmayaraq, Ermənistan tərəfindən girov götürülən 29 uşaq, 98 qadın və 112 qoca olmaqla Azərbaycanın 267 dinc sakini azad edilməyib. Bugünə qədər 224 uşaq, 357 qadın və 225 qoca olmaqla 1102 azərbaycanlı girov erməni əsirliyindən azad olunub. Məqalədə qeyd olunur ki, Ermənistan qanunsuz hərəkətləri ilə 1949-cu il Cenevra konvensiyalarının hərbi əsirlərlə rəftarına və müharibədə mülki əhalinin müdafiəsinə dair müvafiq müddəaları və protokolu ciddi şəkildə pozur. Bildirilir ki, azərbaycanlılar Qarabağ münaqişəsi zamanı Ermənistan silahlı qüvvələrinin geniş şəkildə həyata keçirdikləri vəhşiliklər nəticəsində ciddi narahatlıqda olan şəraitdə itkin düşüblər. Nəşrdə yazılır ki, girovların və əsirlərin qanunsuz saxlanması, onlara işgəncə verilməsi və şəxsi ləyaqətlərinə hücumlar erməni ekstremistləri tərəfindən azərbaycanlılara qarşı həyata keçirilən sistematik kollektiv cəza və ayrı-seçkilik siyasətinin bir hissəsi olub. İspaniya mətbuatı azərbaycanlılara qarşı ağır cinayətlərdə günahkar olanların məsuliyyətə cəlb edilməsi ilə bağlı Azərbaycanda cinayət işinin açıldığını bildirir. Qeyd edək ki, təqzib edilməz faktlardan biri Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən 1998 və 2001-ci illərdə Azərbaycanın əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasına təqdim edilmiş məktublarda adı keçən 54 azərbaycanlı ilə bağlıdır. Həmin materiallara əsasən, Ermənistan hərbçiləri tərəfindən əsir girov götürülmüş 54 azərbaycan vətəndaşına Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən Ermənistanda və bu ölkə tərəfindən 30 ilə yaxın işğalda saxlanmış Qarabağ ərazisində baş çəkilib və onlar bu qurumun rəsmi qeydiyyatında olublar. Lakin sağ olduqları təsdiq edilmiş, həmin 54 nəfərdən 17 nəfərinin meyiti qaytarılıb, aralarında 6 nəfəri qadın olmaqla 33 nəfərin saxlanma yerində öldüyü bildirilsə də, meyitləri qaytarılmayıb, 4 nəfərin sonrakı taleyi barədə ümumiyyətlə məlumat verilməyib. Yüzlərlə azərbaycanlıya əsir və girovluqda dözülməz fiziki və mənəvi psixoloji işgəncələrlə aldığı ağır xəsarətlər nəticəsində sağlamlığının itirilməsi səbəbindən ömürlük əlillik dərəcəsi təyin olunub. Bugün də onlar fiziki və ya psixi sağlamlıqla bağlı problemlərdən əziyyət çəkirlər.